مدینه است، آرزوی بیت خدا و حرم به سینه است. ای جهانیان شده جهان به کام ما، آمده پیامبر و ششم امام ما، یا محمد خوش آمدی، یا شهادت علی و حافظ به نور ماست، یا فکری زردی اولا ماد حسین، او چی خلقی
ki mordi olanmaz Hüseyin. O çiftlik tordi olanmaz Hüseyin. O çıkardı tordi olanmaz Hüseyin. O çi derdi yokdi olanmaz Hüseyin. O çıkardı tordi olanmaz Hüseyin. O çi derdi yokdi olanmaz Hüseyin. Çıkıp sakdaman mendemezdi Hüseyin. Yatimin hukuki yemezdi Hüseyin. Çıkıp takdaman mendemezdi Hüseyin. Yatimin hukuki yemezdi Hüseyin. Hüseyin olmadı mı ayrı ahvali var. Hüseyin olmadı kanlı kodalı var. Gerek bahaya kızlarından keçer. Gerek gamlı ulduzlarından keçer. Gerek gamlı ulduzlarından keçer. Gerek bahaya kızlarından keçer. Gerek murçası oklana dinmeye. Gerek heyme gahi yana. Əgər yoxdur qorxun sərdaridən, xumari meyi nəşətin ol görək. Bu meydan, bu səncər Hüseyin ol görək. Xumari meyi nəşətin ol görək. Bu meydan, bu səncər Hüseyin. Əhsən Muhammedun Seyyidun Kavneyn Vakaleyn Peygamberin minbərində bəllah billah çıxıram, sübərlətlə getirmişəm, hava bahalı olmuşam. Ve fəzilin də qolə farsa ilə arasında. Muhammedun Seyyidun Kavneyn Vəttəqəleyn Vəl-Fariqəyn Amen.
ومن عجب فاق النبيين Allah'a emanet olun.